Ay kız, nə fırıldaq? Mən pulumu 10 qat artırmışam, e? Bax, 10 günə 1000 manat qazanmışam. 1000 manat? Yaxşı, mən fikirləşib sənə bir cavab deyəcəm, qoşuluram ya yox? Özün bilərsən, bax da. Bax, bu indi başqa şansdır. 1500 qoyub 5000 götürürsən. Bax, sənin gözünün qabağında göndərirəm. Qaydanda göstərəcəm sənə. Ah, 1500 də belə gəldi. Əssalam. Sevinc yaxşı yadıma düşdü. 5000 necə oldu, qayıtdı? Yox, qayıtmadı, amma mən ziyanın yarısına qayıtdım. Bu kimi hallara qarşı ayıq olun. Naməlum şəxslərə kartınızdan vəsait göndərməyin. Dələduzluq hallarına qarşı diqqətli olun. Sizdən istənilsə belə, kart məlumatlarınızı sərgiləməyin.